Vay millet, baxın, bax. O BMW dayanıb yolun o üzündə. Görürsünüz? Yolun bu üzündən də başqa polisi çağırıb ki, gəl keç bu tərəfə, gedək. Buradan da keçmək olmaz. Görürsünüz, orada qabaqda yol üstü keçid var. Tunelin girişindən polis keçəndə bu maşın vurub. Burada sürət həddi 90-dır, vurub. İndi bu yazır, neynəsi? Buradan keçmək olmaz. Bunlar da, cəmaat deyir ki, hələ qorxu gəldilər ki, sənin başını oynasacaq bizim əməkdaşı vurduğuna görə. Kefindən vurub görəsən bu yazı. Arada bu sürücü getdi. Yəni, qayda qanunu birinci növbədə gözləməli olan adamın özü qayda qanunu pozur, arada da vətəndaş yazıq olur. Ha belə, indi toplaşıblar bura. Ya bu yazıq olan da qalıb burada.